Yarandığı gündən daim sınaqlara çəkilən insan bütün bu sınaqları canı bahasına keçməyə məcbur olmuşdur. Təbii fəlakətlər isə insanoğlunun ən böyük sınağıdır. Sellər, qasırğalar, vulkanlar və zərzəlilər bunlardan yalnız bir neçəsidir. Bu videomuzda insan həyatını təhdid edən ən böyük təbii fəlakəti, zəlzələləri araşdırdıq. Dünyada baş vermiş ən şiddətli və ölümcül 12 zəlzələni sizlər üçün aydınlaşdırdıq. Milyonlarla insanın ölümünə səbəb olan bu 12 zəlzələ hansıdır? Buyurun, izləyin. Meksikadakı 8.1 bal gücündəki zəlzələ ölkədə son 100 ildə görülən ən böyük zəlzələ idi. Ancaq episentri qurudan uzaqda idi. Bu zəlzələ nəticəsində Meksikanın cənubunda və Qvetamalada 65 insan həyatını itirdi. Zəlzələ nəticəsində paytaxt Mexiko ciddi zərərlə qarşılaşdı. Aprel 2015 tarixində paytaxt Katmandu ilə Pokhara şəhəri arasında 7.8 bal gücündə zəlzələ meydana gəldi. Bu zəlzələnin sarsıntısı 20 termonu və silahının yarada biləcəyi sarsıntı ilə eyni səviyyədədir. Zəlzələ nəticəsində 5.000-dən çox insan ölmüş, 10.000-dən çox insan yaralanmışdır. Zəlzələ Dharahara qalası, məbədlər və Katmandu ətrafındakı dünya mirası siyasındakı tarixi mirasları da yox etmişdir. Zəlzələ Hindistan, Tibet, Çin, Bangladeş və Pakistanda da hiss edilmişdir. Mart 2011-ci ildə Yaponiyanın Tohoku bölgəsində 9 bal gücündəki zəlzələnin episentri Tohoku bölgəsinin şərq sahillərində yerin 24.4 km dərinliyində idi. Zəlzələ Yaponiyada yaşanan ən böyük zəlzələ olmaqla yanaşı, dünyada baş vermiş ən böyük ilk 5 zəlzələdən biri idi. Yapon hökuməti fəlakəti rəsmi olaraq Böyük Şərq Yapon zəlzələsi olaraq adlandırdı. Zəlzələdən sonra bölgədə yüksəkliyi 37.9 metrə çatan tsunami dalğaları meydana gəldi. Tsunami ölkədə çox böyük zərərə səbəb oldu. Zəlzələdə 15.828 insan həyatını itirdi. Zəlzələ nəticəsində Fukushima nüvə stansiyasında qəzalar meydana gəldi. Tsunami dalğaları saatda 500 km sürətlə Havay adalarına çatdı. Sinxak Cumhuriyyətinin Sichuan əyalətinə bağlı Engava Tibet Siang Muxtar vilayətinin Wenchuan bölgəsində 12 may 2008 tarixində meydana gələn 7.8 bal gücündəki zəlzələ Çinin iqtisadi mərkəzləri olan Pekin və Şanqayda da hiss edildi. Bundan əlavə zəlzələ sərhəd ölkələri olan Vietnam, Tayland, Hindistan və Pakistanda da fəsadlar törətdi. Zəlzələ mərkəzinə ən yaxın Çin şəhəri isə Chengdu idi. Təxminən 70.000 insanın öldüyü zəlzələdə Çində 3 günlük yasa elan edildi. Bu zəlzələ Çində 1976-cı ildə meydana gələn və təxminən 250.000 insanın öldüyü Tangshan zəlzələsindən sonra gücü və tələfatı ən böyük olan zəlzələ idi. Pakistanda 8 oktyabr 2005-ci ildə meydana gələn 7.6 bal gücündəki zəlzələ 1 dəqiqə 19 saniyə davam etdi. Ölü sayısı rəsmi mənbələrdə təxminən 75.000 nəfər olaraq göstərilmişdir. Ölənlərin 73.338-i Pakistan, 1400-ü isə Hindistan vətəndaşıdır. Episentr İslamabadın 95 km şimal-şərqindəki Keşmir bölgəsi olan zəlzələ Hindistan və Əfqanistanda da güclü şəkildə hiss edilmişdir. Avqust 1999-cu ildə bütün Türkiyə yasa boğuldu. Yerli saatla 03:02-də episentri Gölcük olan 7.6 bal gücündəki zəlzələ bütün Türkiyəni yerlə yeksan etdi. 45 saniyə davam edən Gölcük zəlzələsi sadəcə Kocaeli-də deyil, Ankara'dan İzmirə qədər geniş bir bölgədə və Marmara'da hiss edildi. Rəsmi bilgilərə görə 17.480 nəfər öldü, 23.781 nəfər yaralandı, 505 nəfər şikəst qaldı.
285211 ev, 42902 iş yeri zərər gördü. 2010-cu ildə yayımlanan məclis araşdırmasında ölənlərin sayı 18373 olaraq dəyişdirildi. Rəsmi olmayan məlumatlar isə daha fərqli idi. Belə ki, məlumatlara görə 50000-ə yaxın insan öldü, 100000-ə yaxın insan yaralandı. ...1990 İran zəlzələsi ya da Mənjil Rudbar zəlzələsi 21 iyun 1990-cı ildə İranda böyük zərərə yol açan və mərkəzi Rəs şəhəri ilə Tehranın təxminən 200 kilometrliyində olan təbii fəlakətdir. Richter şkalasına görə zəlzələ 7.4 bal gücündə olmuşdur. Rudbar, Mənjil və Luşan şəhərləri və 700 kənd ciddi zərər gördü. Xəzər dənizinin cənub-qərbindəki Gilan və Zəncanda 7 milyon dollarlıq zərər meydana gəldi. Zəlzələ nəticəsində 40 min insan öldü, 60 min insan isə yaralandı. 500 min insan evsiz qaldı. ...19 sentyabr tarixində baş vermiş 8.4 bal gücündəki zəlzələdə ümumilikdə 10 min insan həyatını itirdi. Təkcə Mexika şəhərində bu rəqəm 5000 nəfər idi. Ümumilikdə 412 binanın dağıldığı zəlzələdə ölkə 4 milyard dollarlıq maddi zərərə uğradı. Alınan məlumatlarda bu rəqəmlərdən daha da böyük zərərin olduğu deyilir. ...1976-cı ilin iyul ayının 28-sində Çinin Xubey əyalətinin Tanşan şəhərində baş verən zəlzələnin nəticələri çox ağır olmuşdur. Tarixə 20-ci əsr faciəsi kimi düşmüşdür. Çin rəsmiləri zəlzələnin 242000 nəfərin həyatına son qoyduğu barədə məlumat yaydılar. Ancaq dağıntı yerində xarici ölkə nümayəndələri azı 800000 nəfərin həlak olduğu qənaətinə gəldilər. Zəlzələ o qədər güclü idi ki, onun təsirindən nəinki Tanşan şəhəri yerlə yeksan oldu, həm də hadisə yerindən 140 km məsafədə yerləşən Pekin və Tianjin şəhərində dağıntılar baş verdi. Ümumiyyətlə isə zəlzələ 5.3 milyon evin dağılmasına yol açdı. Bu zəlzələ tarixdə həcminə görə 1556-cı ildə baş vermiş Shanxi və 2004-cü ildə Hind okeanında baş vermiş zəlzələlərdən sonra 3-cü ən böyük təbii fəlakət hesab edilir. Böyük Peru zəlzələsi 31 may 1970-ci ildə baş vermiş bir dənizaltı zəlzələsidir. Perudakı Ancash və La Libertad bölgələrini dağıdan bu zəlzələ Peru tarixinin ən katastrofik təbii fəlakəti olaraq tarixə keçmişdir. 8 bal gücündəki bu zəlzələ 45 saniyə davam etmişdir. Sadəcə Yungayda 20 min insan ölmüşdür. Ümumi olaraq isə 74194 nəfər ölmüş, 143331 nəfər yaralanmışdır. 1 milyondan çox insan evsiz qalmışdır. Böyük Çili zəlzələsi 22 may 1960-cı ildə baş vermişdir. Bütün zamanların Richter şkalası ilə ölçülmüş ən böyük zəlzələsidir. Zəlzələ Richter şkalası ilə 9.5 bal gücünə çatır və Çilini vurur. Zəlzələnin episentri paytaxt Santiago de Çilinin təxminən 700 km cənubundakı Valdivia şəhəridir. Zəlzələ Sakit okeanda yayılan tsunamiyə yol açır. 10.000 km məsafədəki Hilo, Havay və Cənub Afrikanın sahil bölgələrini də vurur. Zəlzələ qurbanlarının sayı 3000 nəfər olaraq təxmin edilir. Bu zəlzələnin zəlzələ dalğaları yer altından da yayıldığı üçün geofiziklər üçün böyük əhəmiyyət daşıyır. Bu dalğaların yaranması və vaxtının ölçülməsi ilə yeraltı haqqında bir çox məlumat əldə edilmişdir. Bu zəlzələdə bir zəng kimi vuran yerin titrəşimi bir həftə ölçülə biləcək səviyyədə davam etmişdir. ...1923-cü ilin 1 sentyabrında Yaponiyada 8.3 bal gücündə dəhşətli zəlzələ baş verdi. Bu zəlzələ hadisədən ən çox zərər çəkmiş vilayətin adı ilə Kanto zəlzələsi adlandırıldı. Bununla yanaşı,
Tokyo və Yokohama şəhərlərində də ciddi ziyan vurduğuna görə bu zəlzələ tarixdə həm də Tokyo zəlzələsi kimi də tanınır. Kanto zəlzələsinin episentri Tokyodan 90 km cənub-qərbdə Osimo adası yaxınlığındakı Sagami körfəzində qeydə alınıb. 2 sutka ərzində 356 yeraltı təkan müşahidə olunub. Zəlzələ Tokyo, Yokohama, Yokosuka və bir neçə kiçik şəhəri yerlə yeksan etdi. Nəticədə təxminən 174 min insan həlak oldu, 542 min nəfər itkin düşdü və 1 milyondan artıq insan evsiz qaldı. Zərər çəkmişlərin ümumi sayı isə 4 milyon nəfər hesab olunur. Zəlzələ ardınca okeanda yaranan nəhəng dalğalar sahil boyunda yerləşən bir çox yaşayış məskənlərini məhv etdi. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və şərhlərlə bizə dəstək olmağı unutmayın. Daha fərqli və daha maraqlı videolarla qarşınızda olacağıq.